Onun 32 yaşı var. 10 il ərzində 25-dən çox ölkəyə səfər edib. Azərbaycana isə ilk səfəridir. Azərbaycanın mədəniyyəti, tarixi, Qubanın isə füsunkar təbiəti onun diqqətini çəkib. Ən maraqlısı isə Çölçü klubu ilə təbiət qoynunda vaxt keçirməsi olub. Mənə görə Azərbaycan çox maraqlı ölkədir, çünki özündə bir çox mədəniyyətləri birləşdirir. Həmçinin çox qəribə tarixi var. Bir hissəsi İranda, əvvəl Rusiyanın tərkibində olub və nəhayət müstəqil ölkədir. Bundan əlavə, sən məsələn Bakıda gəzərkən həddindən artıq füsunkar arxitekturaya malik tikililər görürsən. Quba isə dağları, meşələri, çayları, gölləri ilə çox sevimli bölgədir. Şəhərlərdən çox fərqlənir, lakin mən bu fərqi çox sevirəm. Məsələn, dünən biz təbiət gəzintimiz zamanı çox gözəl göl gördük və oraya getmək çox asan və ucuzdur. Mənə görə ən maraqlı məsələlərdən biri yerli sakinlərlə meşədə kamp qurmağımız oldu. Çölçü klubu ilə birgə yaşadığım gün həqiqətən çox fərqli bir gün idi. Onlar meşədə ocaq yandırmaq, yemək bişirmək kimi fəaliyyətləri ilə məni tanış etdilər. Azərbaycana səfər etməyin rahat olduğunu deyən İlya çox asan viza şərtlərindən, ölkəmizin müasir və böyük hava limanlarından da söz açıb. Əksər dost tanışlarım sual verirdi ki, niyə Azərbaycana gedirsən, ora getmək çətin məsələdir və s. Amma mənə görə bura gəlmək çox asandır. Mən İsveçrədənəm və buraya gəlmək üçün sadəcə vizaya ehtiyacım var, hansı ki, Azərbaycan dövləti çox asan e-viza sisteminə malikdir. Sən internet vasitəsilə sadəcə 5 sualı cavablayırsan və rahatlıqla vizanı əldə edirsən. Amma təəssüflər olsun ki, hazırda bizim İsveçrədən Azərbaycana birbaşa hava reisləri yoxdur. Bu səbəbdən mən Zürixdən Frankfurta, oradan isə Bakıya gəlməli oldum. Həmçinin sizin çox müasir və böyük hava limanınız var ki, oradan da ekspres avtobuslar vasitəsilə şəhər mərkəzinə hərəkət etmək çox asandır. Bu səbəbdən də Azərbaycanda olmaq çətin deyil. O həmçinin Azərbaycanla İsveçrənin fərqlərindən də danışdı. The main differences is that İlk fərq ondadır ki, Azərbaycanın çox gözəl Xəzər dənizi var. İsveçrədə isə dəniz yoxdur. Sadəcə çaylar və göllər var bizim ölkədə. İkinci əsas fərq isə ondadır ki, İsveçrə həddən artıq bahalı ölkədir. Azərbaycan isə Avropalı turistlər üçün çox münasibdir. Biz biraz darıxdırıcı ərazidəyik. Bizim göllər və dağlarımız var, lakin palçıq vulkanlarımız, yanar dağımız yoxdur. Həmçinin bizim biraz darıxdırıcı tariximiz var. Və son olaraq əsas fərqlərdən biri də odur ki, sizin çox qonaqpərvər, yardımsevər xalqınız var. İstər Bakıda, istərsə də Qubada olduğum müddətdə ancaq gözəl insanlarla qarşılaşmışam. İsveçrədə isə vəziyyət biraz fərqlidir. Bizim insanlar daha konservativ, özünü düşünən və özünə qapalıdırlar. Ölkəmizə səfər etməmişdən əvvəl Azərbaycan haqqında çox az bilgisinin olduğunu deyən İlya vətənimizdən xoş təəssüratlarla ayrıldı. Düzünü desəm, Azərbaycan barədə çox bilgim yox idi. Azərbaycan adını eşitmişdim, lakin haqqında məlumatım yox idi. Bundan əvvəl İranda olmuşam və hazırda buradayam. Mənim üçün keçmiş Sovet ölkəsində olmaq çox maraqlıdır. Çünki mən Rusiyada Sovet dövrü haqqında az da olsa məlumat almışdım, amma Azərbaycan barədə çox bilmirdim. Ancaq neftiniz olduğunu, Avroviziya mahnı müsabiqəsinə ev sahibliyi etdiyinizi bilirdim. Ardından kitab dükanına getdim. Bizim həddən çox və bütün ölkələr haqqında səyahət kitabları satan mağazalarımız var. Mən oradan Azərbaycan haqqında yazılan çox gözəl bir kitab aldım və onu sona qədər oxudum. Kitab həddən artıq maraqlı məlumatlarla zəngin olduğundan onu necə bitirdiyimi xatırlamıram. Məsələn, dünyada ilk neft quyusunun Bakıda qazıldığını da həmin kitabdan öyrənmişəm. Bəli, mən ölkəniz haqqında daha çox həmin kitabdan məlumat aldım və azca internetdən təbii ki. Ümumi danışsaq, İsveçrəlilər Azərbaycan haqqında çox az məlumata sahibdirlər. Not a lot of people know about Azerbaijan, just a little bit. İsveçrəli qonağımıza növbəti səfərlərində uğurlar arzu edirik. I enjoy my time here a lot and Burada keçirdiyim zamandan həzz alıram və inanıram ki, bu ölkə daha da qüdrətli olacaq, hansı ki, artıq qüdrətlənir. Azərbaycan xalqı inanılmazdır, çox mehribandır. Düşünürəm ki, siz səyahət etməyi düşünürsünüzsə, Azərbaycana mütləq gəlməlisiniz. Siz burada gözəl mənzərəli yerlərə, dağlara, meşələrə, göllərə gedə, böyük şəhərləri ziyarət edə bilərsiniz. Huge cities, so it's very, very nice country and Sahol.